Bizim bədənimizdə norma da, tez bölündən digər hüceralarımız da var. Onlar bizə çox vacibdir. Qan hüceyrələri, bağırsaq hüceyrələri, qaraciyər hüceyrələri, dəri, saç və s. hüceyrələri və bunlar da zədələnir. Hı -hı. Ona görə burda elə bir incə bir məsələ toxunmaq lazımdır ki, məhz şiş hüceyrələri zədəlansın, amma sağlam toxumalar zədələnməsin. Hı -hı. Bax budur naturopatik və onkologiyanın əsas mahiyyəti. Burda da nədir məsələ? Şəkəri vermirik. Hə. Və onda da sağlam toxuma dözə bilir, amma şiş hüceyrəsi tələf olur. Öyle. Hə. Turşulu mühüdü qələvi mühüdünə dəyişirik. Aha. Sağlam toxumalar ona dözür. Zəif tox eh hüceyrələr, şiş hüceyrələri tələf olur. Qızdırmaya istiliyə dözə bilmirlər şiş hüceyrələri. Ona görə də ya bütün bədənin qızdırılması hipertermiya deyilen virusu var, yaxud da ki yerli harda Şiş varsa orada eləyirik. Mən Almaniyada olanda məs elə bir klinikada ə, praktika keçirdim və orada çox gözəl oyuşulları, hətta çətin sağalan beyin şişləri belə onlarla tədavi olunurdu, müalicə olunurdu. Hı -hı, Sonra soruşursunuz ki, dəri. Dəriyə görə çox gözəl bir üsulumuz var. Fotodinamik terapiya üsulu deyirlər. Qədim üsulu. Təəssüflər olsun ki, o da Azərbaycan da yoxdur digər üsullar kimi. Ə, onun da mahiyyəti nədir? Damara xüsusi maddələr vurulur. Bu maddələr elə bir xüsusi maddələrdir ki, onlar gedib məs toplanır şiş o yerlərində və heç nə də eləmir. Lakin o maddə qırmızı işıq saçdıqda, o qırmızı işığın təsiri altında o maddə başqa bir maddiyə çevrilir ki, orada artıq oksigen təsirinin nəticəsində şiş hüceyrəsi tələf olur. Mən həkimə gedib özümü yoxlatdırıram mütəmadi olaraq və 50 yaşımda gedib yoxlatdırıram, məndə xərçəxə xəstəliyi çıxır. Yəni bunu yaranma səbəbi nədir ki, yediğimiz yeməklərdəndir, içdiyimiz sudandır. Heç niyə, niyə qədər də bir oza vermir ki, bu Vermiyyik. 50 yaşında artıq özünü bir özə verir. Düzdür, desən tapdıq. Elə hər şeydəndir. Aha. Son 30 ildə mühitimiz çox dəyişibdi. Təsəvvür elə gündən ki, bu kimya sənayəsi neçə illərlə başlamayıb inkişaf eləməyə? Bir yüz il ola bilər. Var, bəli. Əl-xüsusda 20-ci əsrin 50-ci illərindən sonra. Bəli. Əvvəllər məişətdə bir belə kimyavi maddələrimiz yox idi. Bizim hər bir şeyimiz, kosmetik, təmizləm, təmizləmə və digər vasitələr hamısı kimyadır. Xırda-xırda dozada olsa da illərcə yığılır. Yediyimiz qidaya artıq nəzarət yoxdur. Bəli. Kim nəzarət eləyir? Əvvəlcə biz yaşadığımız ölkədə xüsusi bir qurum var idi ki, ona nəzarət elirdi. Artıq o qurumlar yoxdur. Məişətdə insanlar necə saxlayır qidalarını? Soyuducuda saxlanan qidanı digər yerdə saxlasan, digər yerdə saxlananı istidə saxlayar, nə bilim, ümiyyətlə. Qidalar fərqli olubdur. Təbii qidalara insanlar artıq e, e, önəm vermir. Bu da bir böyük dərddir. Ona görə də ən birinci növbədə biz qidada məsələsinə toxunuruq və qidada da dörd məhsulu üstünlük veririk. Sarı kök, uh -huh. zəncəfil, limon, sarımsaq. Aha. Bunlar çox vacibdir ki, insan orqanizmində mütləq olsun. Biz bilirdik ki, bunu qədimdən belə gələn biliklərimiz var. Belə də ki, həm Azərbaycan xalq təbabətindən biz istifadə edirik, həm qadın kim Hindistan təbabətindən istifadə edir, həm də ən müasir Garda bərbətindən. Almaniyada, Amerikada, İsraildə baş verən hadisələrdən də biz ağxır və orada da biz hamsını cəmləşdirir, bir inteqrativ yol seçə bilərik. Bizdə protokol fərdi tərtib olunur. Biz hər insanın baxırıq ki, bunun problemi nədir? Əgər bunun problemi qida məsələsidirsə, qidasını dəyişirik. Əgər ətraf mühit məsələsidirsə, onu da dəyişirik. Deyək ki, xərçəngi səbəb yarada biləcək hər hansı bir vasitə insanın ağanklığını pozandır. Deyək ki, elektromaqnit dalğaları. Elə insanlar var ki, yüksək voltajlı <laughs> ə xəttlərin altında yaşadıqda o da onlara təsir eləyir. Zaman-zaman təsir eləyir. Binaların tikilişində radaktiv maddələr, tikinti materialları istifadə etdikdə o da təsir eləyir. İnsan da var ki, klimatik uyğun gəlmir yaşadığı yerə. Onu da biz hamsından nəzərə alırıq və ondan sonra fərdi protokol tərtib eləyəndən sonra insanlara təqdim eləyirik ki, niyə görə belədir. Hı -hı. Əlbəttə, əvvəllər yerin altından bir belə neft, qaz və digər faydalı qazıntılar tapılmırdı və onlar hamısı çıxdıqda yanaşı biz bilmirik daha nələr var idi. Neft ilk illərdə tıxanda qazu atırdılar, qarağa ki bu faydasız bir şeydir. Sonra başa düşdülər ki qaz da faydalı bir şeydir və artıq bu gün qaz önəmli bir e, qazıntıdır, önəmli bir faydalı qazıntıdır və e, çox lazımlı bir şeydir. Digər tərəfdən biz indi bilmirik ki yerin altında qazla çıxan hansı reaktiv daha maddələr çıxa bilər. Million illər orada formalaşan bir mühiti biz yenidən çıxardırıq və o da bizim həyatımıza, ekologiyamıza təsir eləyir. Son nəticədə artıq radioaktiv maddələri deyək ki, atom elektrostansiyaları var, nüvə elektrostansiyaları. Onları yenidən torpağa basdıranda və onların o radioaktiv maddələri yenidən yeraltı artesian sulara gedib və oradan təzələndən bizə daxil olduqda, mikrodozada olsa, yavaş-yavaş yığıldıqda bu da təsir etməzmi? <laughs>